15 üstə gəl mənfi 46, üstə gəl 29 ifadəsini hesablayın. Gəlin əvvəlcə 15 üstə gəl mənfi 46-nın cəminə baxaq. Daha sonra üstə gəl 29-a baxacaq. Beləliklə, gəlin 15 üstə gəl mənfi 46 yazaq. Mənfi 46. Gəlin bir ədəd oxu çəkək. Burada nə baş verdiyini təsəvvür edə bilərik. Bu, ədəd oxudu. 15-lə başlayırıq. Burada 0 yazaq. Deməli, 15-lə başlayırıq. 15 sağda yerləşir. Deməli, bu 15-dir. Bunun 15 olduğunu bildirmək üçün burada bir ox çəkək. 15-in tam hissəsi 15-dir. Deməli, oxun uzunluğu 15 olur. İndi isə mənfi 46-nı 15-ə əlavə edirik. Bu, 15 çıxılsın 46-ya bərabərdir. Deməli, 15-dən 46 vahid sola getməliyik. Mənfi işarə və ya çıxmanın mənası odur ki, ədəd oxunda sola hərəkət edirik. Beləliklə, 46 vahid sola gedirik. 15-lə başlayırıq və 46 vahid sola doğru hərəkət edirik. Deməli, buradakı oxun uzunluğu 46 olacaq. Bu, 15-ə əlavə etdiyimiz mənfi 46-dır. Burada hər hansı nöqtədə dayanırıq. Bu nöqtə 0-dır. Çünki sağda 15-in üzərində idi. Daha sonra 46 vahid sola getdi. Beləliklə, 0-dan sola doğru hərəkət edəcəyi. Bu ədəd mənfi olacaq. Gəlin, bu mənfi ədədin mütləq qiymət haqqında düşünək. Bu sarı oxun uzunluğu 15-dir. Narıncı oxun uzunluğu isə 46-dır. İndi çəkəcəyimiz mavi ox bu ikisinin cəminə bərabərdir. Bəs bunu necə həll edə bilərik? Əgər bu narıncı hissənin uzunluğu və bu sarı hissənin uzunluğunu biliriksə, mavi hissənin uzunluğunu necə müəyyən edə bilərik? Sadəcə onların fərqini tapacağıq. Cəmin tam hissəsi 46 və 15 arasında olan fərqə bərabərdir. Gəlin 46 çıxılsın 15-ə hesablayaq. 6 çıxılsın 5, 1-ə bərabərdir. 4 çıxılsın 1, 3-ə bərabərdir. Deməli, bunun uzunluğu 31 olacaq və 0-dan 31 vahid solda yerləşəcək. Beləliklə, burada mənfi 31 olacaq. Deməli, buradakı ilk hissə mənfi 31-dir. Sonra ona 29 əlavə edirik. Gəlin bunu başqa rənglə göstərək. Bu nə deməkdir? Yəni, mənfi 31-dən başlayaraq 29 vahid sağa gedəcək. 29 əlavə etmək, 29 vahid sağa getmək deməkdir. Təxminən bura gələcək. Uzunluğu 29 olan bir ox çəkək. Oxu burada çəkəcək. Daha sonra 29 vahid sağa gedəcək. Bu, uzunluğu 29 olan hissədir. Bu, müsbət 29-dur. Bəs bunun neçə olduğunu necə müəyyən edək? Bu, əlavə etdiyimiz 29-dur. Bu, ədəd oxunda bu hissədə yerləşir. Bu ədədin neçə olduğunu necə tapmaq olar? Mənfi 31-dən başlayırıq və 29 əlavə edirik. Deməli, bu, müsbətə yaxınlaşacaq. Lakin 31-dən kiçik ədəd əlavə etdiyimiz üçün tam olaraq sıfıra çata bilmirik. Ədəd mənfi olaraq qalır. Bəs bu mənfi ədədin modulunu necə tapa bilərik? Burada olan balaca ağ hissə, üstə gəl 29 cəminin modulu 31-ə bərabərdir. Əgər işarələri nəzərə almasaq, bu sadəcə onun uzunluğu olacaq. Yaxud 31 çıxılsın 29 fərqi bizə bu ağ hissənin uzunluğunu verəcək. Bu ədəd mənfi olacaq, çünki buradakı mənfi ədəd müsbətdən daha böyüdür. Burada 2 əlavə edirik. 31-dən 29 çıxsaq, 2-yə bərabər olacaq. Bu, 2-yə bərabərdir. Amma bu mənfi 31 üstə gəl 29 olduğu üçün cavab mənfi 2 olacaq. Biz hələ də mənfi deyik. 0-ı keçmək üçün kifayət qədər irəliləməmişik. Buradakı ədəd mənfi 2-yə bərabər olacaq. Başqa sözlə desək, bu ağ hissənin uzunluğu, yəni modulu 2 olacaq. 2 üstə gəl 29, 31-ə bərabərdir. 0-dan solda əməliyyat apardığımız üçün bu mənfi 31 olacaq. Bu isə mənfi 2-yə bərabərdir. Beləliklə, cavab mənfi 2-dir.